Dostlar, salam. Bugün sizlere bir təklifim var. Ama bu təklifi, bak, qeyd edeyim ki, bizim kanalda haradasa bir iki hafta bundan önce görmüşsünüz. Ama farklı qiymetle görmüşsünüz. Bak, bu evi bizim kanalda daima izleyen dostlarımız bilir ki, biz bu evi size bir defa çekip təqdim eləmişdik. Burada giriş hissedir, kapısıdır, giriş kapısıdır. İki mertəbəli evdir, yerleşme yeri tam ideal bir ərazi. Xırdalanın tam mərkəzi. Bak, bura mətbəx hissedir. Geniş bir evdir, haradasa alt, üst bir 70 kvadrat var, 75 kvadrat var, rahat. Mətbəx hissəyə tanış olduq. Bax, burada koridorda. Qazı, suyu, işığı hər biri daimidir. Kanalizasiya mərkəzi kanalizasiya sisteminə qoşulub. İki mərtəbəli evdir. Çox gözəl proyektdir. Qiyməti də bu evi biz satışa çıxartmışdıq 37 min manata. Bizim kanalı izləyən dostlarımız yəqin ki, yadına düşər hər birinin. Bu ev 37 min manata satışa çıxmışdı. Və bugün ev sahibi zəng eləyib, deyib ki, təcili pul lazım olduğu üçün qiyməti 34 min manata düşürək. 34 minə müştərilərimizə təklif eləyək. Təcili pul lazım olduğu üçün. Rahatlıqla bu ev 3 otaqda bir deyil oluna bilər. Çünki genişlik 2 otağa görə. Qalxdıq 2-ci mərtəbəyə. 2-ci mərtəbədə belə geniş bir zal. Zalın qarşısında eyvan. 7 metr enində, uzunluğunda. 1.50 enində geniş bir eyvan. Çox gözəl bir proyektdir. O vaxtda demişdim ki, bina evi istəyənlər və əlində pul olmayanlar bu evi rahatlıqla alıb. Elə bir bina evində kimi bir proyekti olduğu üçün rahatlıqla ala bilərlər. Burada isə evin eyvan, balkon hissəsi. Bax, belə geniş bir balkon hissəsi var. Qiymət də 34 min manatdır. Yerləşməli tam idealdır. Yəni, qeyd edeyim, onu biləsiniz. Xırdalanın tam mərkəzidir. Gözəl bir yerdir. Məktəbə, bağçaya dayanacağı hər bir yerə yaxındır. Dostlar, ev bundan ibarətdir. Daha ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.